Mən xalqımı salamlayıram, millətimi salamlayıram. Mən kiçik gedir İsmazadə Vüqar İlqaroğlu. Ucaq rayonu Səmətovun küçəsində ev 17-də doğulmuşam. Mən dövlət sərhəd xidmətində işləyirdim, kiçik gedir kimi fəaliyyətə başlamışam. Məni heç nədən təxris edirlər, səbəbsiz yerə. Mən soruşanda səbəbi nədir? Deyirlər ki, heç nədən deyirlər ki, sən çirdən, fizikin zəifdir. Mənim fizikim necə zəif ola bilər ki, mən özüm idmançı olmuşam, özüm idmanla məşğul olmuşam. Mən özüm Ulandar Heydər Əvəz olmuş, Respublikada döyüşdə olmuşam. Respublika kimsə olmuşam, bu da mənim mədəllarım. Mənə deyirlər ki, sən fizikin zəifdir. Mənə də fizikim zəifdir ki, məni çevkə seçdilər. Mən kəşfiyyətdə olmuşam. Fizikim zəif olanı çevkə seçmirlər. Fiziki zəif olanı çevkə yaramır. Kəşfiyyət bölündə olmuşam, kəşfiyyət bölündə xidmət eləmişəm, istəkəm çəkəmi. Atam da özü dünyasını dəyişib, 3-cü qrup Qarabağ olub, anam da xəstədir, məni səbəbsiz yerə çıxardıblar. Mənim pulum olmadığına görə, ona görə mənim işləm çıxardıblar. Mən xahiş edirəm, cənab prezidentdən, Mehriban xanımdan, mənə kömür olsunlar, mənə dəstək olsunlar. Mən onlara güvənirəm, mən onlara inanıram. Onlar aydınlıq verəcəklər.